Buta Körpələri Uşaq Bağçasının təşkilatçılığı ilə, qanları ilə şərəf və qürur tarixi yazan 2-ci Vətən Müharibəsinin şəhidlərinin övladları üçün Yeni İl və Dünya Azərbaycanlılarının Həmrəlik Gününə həsr olunmuş tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan bağçanın rəhbəri Günay Ağamalı, xalqımıza zəfər sevinci yaşadan xilaskar Ali Baş Komandanımız, ölkə başçısı Cənab İlham Əliyevin qətiyyətindən, peşəkar və unikal idarəçiliyindən, diplomatik məharətindən danışaraq, onun rəhbərliyi ilə 44 gün sürən dəmir yumruq əməliyyatı zamanı silahlı qüvvələrimizin igidliyindən danışdı. Prezident xalq ordu birliyimizin dünyaya həmrəlik nümunəsi olduğunu xüsusi diqqətə çatdırdı. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçən qəhrəman oğullarımızın xatirəsinin hər zaman anılacağını, xatirələrinin əziz tutulacağını önə çəkdi. Ölkə başçısı Cənab İlham Əliyevin, 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın şəhid ailələrinə, onların övladlarına olan diqqət və qayğıya hər bir Azərbaycan vətəndaşının dəstək olmasının vacibliyini söylədi. Buta Körpələr Evi Uşaq Bağçasının təşkilatçılığı ilə tədbirimiz 2-ci Vətən Savaşı iştirakçıları qanları ilə şərəf və qürur tarixi yazan igid qardaşlarımızın övladlarının iştirakı ilə Yeni İl və Həmrəlik Gününə həsr olunmuş tədbirdir. Biz bura şəhid övladlarını dəvət etdik. Çox böyük qürur və şərəflə onların övladlarını diqqət və qayğı ilə əhatə eləməyi özümüzə borc bildik. Təbii ki və heç şübhəsiz ki, bugün şəhid ailələri, qazi ailələri, onların övladları ölkə başçımız Cənab İlham Əliyevin, 1-ci vitse-prezidentimiz Mehriban xanım Əliyevanın diqqət və qayğısı ilə əhatələnir. Bugün hər bir Azərbaycan vətəndaşının mənəvi və vətəndaşlıq borcu bu diqqət və qayğıya dəstək olmaqdır. Bugünkü tədbiri təşkil edən Günay xanıma da minnətdarlığımızı bildiririk ki, həmişə bizim şəhidləri və şəhid qazi ailələrini diqqətdə saxlayırlar. Tədbirin təşkilatçısı Günay xanıma təşəkkür edirəm. Həqiqətən bir bu gün deyil. Günay xanım aylardır bizim yanımızdadır, ailəmizdə olur, evlatlarımızla maraqlanır, özəl günlərimizdə yanımızda olur. Həqiqətən təşəkkürümü bildirirəm. Ayşə Məmmədli, Səmi Şahlaroğlu, Dünya TV.